polimer məmulatlar zavodunda müxtəlif tənatlı polimer borular istehsal olunur. Hətta burada müsbət 90 dərəcəyə kimi davamlı şüşə lifli 3 qat fiber borular, damcı suvarma boruları, eləcə də yüksək təzyiqə davamlı borular hazırlanır. Hal-hazırda dayandığımız sahədə 400 mm kofralı kanalizasiya boru istehsal olunur. İstehsal prosesi ekstruziya adlanan avadanlıqdan başlayaraq, dənəvər halındakı xammal ekstruziya avadanlığı qurusunda amorfala keçir. İlkin ərimiş xammal ekstrudil başlığında ilkin olaraq boru formasını alır. Vətən müharibəsindən sonra istehsal edilən məhsulların bir hissəsi işğaldan azad olunan ərazilərə göndərilir. Orada aparılan tikinti bərpa işlərində istifadə edilir. Son aylar bu proses daha da intensivləşdirilib. Zavodun 20 atmosferə qədər su boruları istehsal etmək potensialı vardır. Və hal-hazırda Laçındakı su kanalizasiya infrastruktur layihələri üçün zavodda 10 atmosferli su boruları istehsal edilir. Hansı ki, bu borular yaxın gələcəkdə ən azı 50 il zəmanətlə Laçın sakinləri üçün xidmət göstərəcəkdir. Laçına indiyə qədər ümumilikdə 500 ton boru göndərilib. Zavodun məhsullarından Ağalı kəndində, Füzuli və Zəngilan aeroportlarının tikintisində istifadə edilib. Demək olar ki, biz Qarabağda işğaldan sonra, infrastruktur layihələr başlayandan sonra haradasa bəlkə də 3000 ton boru istehsal edib biz bölgələrə göndərmişik. Laçın şəhərində olan infrastruktur layihələrdə demək olar ki, 800 diametrdə olan boruların hamısını biz təmin edirik. Şuşa şəhərində gedən infrastruktur layihələrdə olan boruları biz təmin edirik. Düşünürük ki, o birisi rayonlarda başladıqsa, biz onları boru ilə təmin etməyə başlayacaq. Zavodda istehsal olunan məhsullar ixracı da yönləndirilir. Almanya, İraq və İsrailə göndərilir. Gürcistan və Rusiyaya göndərilməsi də planlaşdırılır. Məhsullar Danimarka istehsal olan laboratoriyada sınaqdan keçirildikdən sonra satışa buraxılır. Biz burada PE boru buraxırıq 110. Bunu bıraxanda ilkin istilikləri qoyuruq qızmağa. İstiliklər tam qızandan sonra ilkin prosesdə biz onun ərinti kütləsinə baxırıq, barına baxırıq, borunun keyfiyyətinə baxırıq, diametrinə, uzunluğuna, qalınlığına nəzarət edirik. Polimer məmulatlar zavodunda istehsal prosesi Almanya, Avstriya, İtaliya və Türkiyədən alınan avadanlıqların köməkliyi ilə aparılır. İlli istehsal gücü 250 min tondan artıqdır. Burada plastik borularla yanaşı, polikarbonatlı lövhələr, polietilen örtük və paketlər, PVC profillər də hazırlanır. Qeyser İman, Rauf Məmmədov, AzTV Xəbər.